Şuşa, sən azadsan. Şuşa, biz qayıtmışıq. Şuşa, biz səni dirçəldəcəyik. Mən bunu eşidəndə çox ağlamışdım. İndir ki, mən artıq sizə məktub yazmışam və heç kəsə vermirəm. İstəyirəm ki, inşallah sizi görüm və məktubu sizə şəxsən çatdırım. Ki, ailəni belə idarə etmək çox çətin olur. Siz isə, cənab prezident, bu boyda dövləti ölkəni idarə edirsiniz. Böyük səbir arzu edirəm. Sizi həyatda çox görmək istəyərdim. Çox.